Karadeniz donanması geri çekilir. Rusya'da çatışma. Hazırda Rusya'nın Karadeniz'de bir qanadlı raket gəmisi var. Rusya koşullarının bir neçə gəmisi işgal olunmuş Kırım'a geri çekilir. Telegraf.com haber verir ki, bu barədə Ukrayna Odessa vilayetinin regional administrasiyasının sözcüsü Sergey Bratçuk məlumat verir. Rusya'nın Karadeniz'de qanadlı raket taşıyıcılarının sayı bir qədər azalıb. İndi orada bir qanadlı raket taşıyıcı var. Düşmən qüvvələrinin bir neçə gəmisi müvəqqəti işgal olunmuş Kırım sahillərinə çekilir deyə Bratçuk bildirir. Bratçuk iddia edib ki, Ukraynanın müttəfiqlərindən ağır silahlar alması Rusiyada çaxnaşma yaradır. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının məlumatına görə, Rusiyanın Qara və Azov dənizlərindəki donanmasının əsas səyləri əlverişli əməliyyat rejiminin saxlanılmasına və Qara dənizin şimal-qərbində mülki gəmilərin hərəkətlərinin qarşısının alınmasına yönəlib.